tamaşaçılarımız Enene Boğçası efirdədir. Bu dəfə boğçamızdan biləsi var toy adət enənələri çıxacaq. Amma biləsi var da yaşayan Cəbrayılların toy və adət enənələri gəlmişik bugün biləsi varın Cəbrayıl qəsəbəsinə. Getdik. Adətdəndir ki, Cəbrayılların belə bir adətləri var ki, qapı basılır, qapı bağlanılır və bəydən şirinliyi alıb içəri buraxılacaq. Hər qapıya qismət olsun, qoy bizar. Gəldik kebabçı qardaşlarımızın yanına. Qara toyuq hindədir, haqşda yumurtası tindədir, haqşda Saranın el dəsmalı, haqşda Namikin cibindədir, haqşda Namik kimdir? Kimdir? Adım bilmədim. Cavid. Cavidin cibindədir. Düşbərəni bükmüşəm, haqşda İsti suya tökmüşəm, haqşda Getdiyim bir ay deyil, haqşda Qaynanamı döymüşəm, haqşda Annənə baxsan Salamlı. Can. Ələləcə vaxtasına salamlar. Çatdıq Cəbrayıl qəsəbəsinə, 8 saylı qəsəbəyə. Artıq hazırlıq işləri gedir. Biraz gecikmiş idi yəsən, artıq bəy evi də gəlir. Salamlar. Necəsiz? Sağ olun. Evin sahibəsi kimdir? Hamın başı qarışıq, bizi sayan yoxdur. Salam. Necəsiz? Xoş gəlmişsiniz. Çox sağ olun. Bu evin nəyə olursun? Evin kardeşim kişinin. Evdekiler hanım, hanımlar. Salam salam. Gel sal. He, başları geline karşı. Şimdi bey bir gel artık. Bu dünyanın güzeldir diye Salamlar, salamlar. Necesiz? Anasısınız deyəsən, hə? Evet, sizin kızınız da, təbrik edirəm. Xeyir işlərəm şey gələ. Bu da bizim gözəl göçə gəlinimiz. Necəsən? Adın nədir? Sara. Sara. Sara, neçə yaşın var Sara? 25. 25 yaşım var. Evin ilk toyudur müəllim? Yox, ikinci toyumuzdur. Kız köçürmüşsünüz yoxsa? İkinci kızım köçürəm, üçüncüsü evdədir. Üç kızım var. Kızınız var, hə? Oğlunuz yoxdur. Hə, sağ. Allah xeyir versin. Bəs anası hanı gəlinimizin? Buy, can, ay ana, can, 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 gəlsin də. Allah xeyir versin. Sağ olun. Kimə verdiniz qızı, qohuma? Hə. Nə eviz olur ki? Qohumdan. Uzaq qohum, yaxın? Yaxın. Yaxın qohum. Özünüz məsləhət elədiniz, yoxsa onlar özləri bir-birlərini bəyəndir? Özləri bir-birini bəyəndir. Elə bu qəsəbədə görürlər, yoxsa? Bəs bəy hansı qəsəbədəndir? Dördüncü qəsəbədədir. Bura 8-ci qəsəbə. Xeylaq məsafə var. Nəvə var ayana? Hə, ikisi. O ikisi. İkisi də qızdır, hə? İnşallah Saranın oğlu olar. Həm sizə oğul olar, həm də oğul nəvəsi. Sağ ol. Xeyir dua vermək istəyirsiniz. Mən gənc balanıza Allahdan arz edirəm ki, həmişə xoşbəxt olsun. Heç vaxt onu həyatda büdürəməz. Sizə də çox sağ olun deyirəm ki, ənənə boğçası kimi gəlib bizi işıqlandırırsınız. Çox sağ olun. Mən də deyirəm, Allah mübarək eləsin, xoşbəxtli olunsun, peşmançılıq verməsin. Çox sağ olun. Amin inşallah, amin. Amin. İndi kimi gözləyirik? Buyursunuz, evimiz üzrə açıqdır. O cümlədən rayonumuzun hər bir qapısı yüzünüzə açıqdır. Tanımadı bey sizi müəllim. Neyini olar? İnsan olur. Yana... Gəlinizin cezləri gedib? Hə, gedib göndərmişik. Nə verdiniz gəlin? Oğlan toyunu da çəkəcək inşallah, onu da görərik gəlinizin cez. Gəlin biraz narazıdır deyəsən. Yox, o biraz... Hücrən verirlər elə bilir qız gəlin. Qapalıdır, evdən çölə çıxmayayım. Yalnızca
Adeş komşuda toya diyelim bala git toya bak diyelim gitmiyorum. Maram yok. Bunlar yeter birbirlerini gördüler. Siz tanış elediniz. Yok toyda görüştüler birbirini. Yani kohum vardı onun toyunda görüştüler birbirlerini. Yani, kismet bile getirdi. Allah'a kurban olun. Yoldaşınızla neler oldu? Cebrail'de birbirinizi görersiniz siz. Ben Cebrail'de görmüştük elbet. Kohum değil siz ki. Anamı onun anası diyelim ki bacı sahile yetim olubdu. Onun anasının anası saklıyor beş bacını. Yani hala, hala kimi, hala kızı hala oğlu kimi gidiyor. Allah hoşbakt eylesin sizi. Bey evi gelip, haberimiz var artık, heyette de gözlüyorlar. Necəs bibi? Yaxşı, sağ olun. Əmin dostu diyorlar. Əmin dostu, hə. Hə. Allah mübarək eləsin. Xoşbəxt olsunlar. Amin. Can. Can. Nə dedim? Xeyirli olsun, xoşbəxt olsunlar, quşa qarısınlar. Sizin qəşəng göz rənginiz var ya hanım, bir yaşıl mavi. Nə verdiniz gəlinimizə hədiyyə? Nə verdik sənə, nə olsa verdik. Nə verdi sənə? Sara nə verdilər sənə? Bunlar hər şey verdi. Tək bir adam hər şey verdi. Nə verdiniz? Nə verdiniz? Onu demezler. Niye deyirlər? Toyda deyirlər de. Kim ne verir, kim ne ürəksir, kimisi... Gizlidir. Yok, gizli olmaz. Siz ne verdiniz kendine? Yüreğe ne istiyor oğlum? Yüreğe ne istiyordu senin Sara? Öldürem senin için. Demek ki hiç ne vermiyorlar. Ben böyle başa çıktım. Bütün ağırlık anayla atağın üzerine düşüp. Şükür Allah'a. Her şimdi yol ve yol gelir. Bugün de yıllar rahatçılık olur. Allah'ın köməyiyle. Allah xoşbəxt eləsin, yarayanlardan olsun. Allah pis gün göstərməsin. Cavanların hamısı xoşbəxt olsun. Mən BBC-yəm. BBC-sin. Dərsin yox. Dər. Verdiniz gəl. Nə istəsə, hədiyə. Heç nə verməyiblər. Heç nə verməyəndə deyirlər ki, hər şey verir. Hər şey. Salamlar, necəsiz? Nə gətirmisiniz? Canlı görək. Hoş gəlmisiniz. Mən kimlə danışmışdım? Mənlə. Sizlə? Siz yanvırmışdınız. Lap yaxşı, nə gətirmisən? Tündədir, orada çarıq xaxım da. Yox, paltarı da xaxım. Gəlin, gəlinliyidir. Adətdəndir, düşər düşməzi var. Göstərmirik, bəli. Orada şirinlikdir, orada mermeyvədir. Siz nə gətirmisiniz? Kosmetika, siz nə olursunuz bəy? Mənim BBC. Qızıllara mı bəy? Can, anasız deyəsən, hə? BBC. Hə. Hə. Hə, yaxşı, yaxşı. Xonçalar, bu da xına xonçasıdır. Çox sağ ol, cavab tutmuyor. Hə, yaxşı, bu da xonçadır, gəlinizin xına xonçası. Keçək içəri. Adətdəndir ki, Cəbrayılların belə bir adətləri var ki, qapı basılır, qapı bağlanılır və bəydən şirinliyi alıb içəri buraxılacaq. Hər qapıya qismət olsun, qoy qısar. Gəldik kebabçı qardaşlarımızın yanına. Qara toyuq hindədir, haqşda, yumurtası tindədir, haqşda,
Sara'nın el dəsmalı. Akşta, Namik'in cibindədir. Akşta. Namik kimdi? Kimdi? Adım bilmədim. Cavid. Cavid'in cibindədir. Düşbərəni bükmüşəm. Akşta. İsti suya tökmüşəm. Akşta. Getdiyim bir ay deyil. Akşta. Qaynanamı döymüşəm. Annene buxsan. Salamlı. Can. Ərələc buxtasına salamlar. Adətdəndir ki, Cəbrayılların belə bir adətləri var ki, qapı basılır, qapı bağlanılır və bəydən şirinliyi alıb içəri buraxılacaq. Siz nə olurdunuz? Gəlinimiz. Hə? Həmisi qızlar. Nə qədər alacaqsınız? Və yaxud dedilərsə qiymət dedilər, 20-si, 20-si. Yox, ona razılaşmırıq. Sabit, bilirdin, səni belə tutarlar, yaxalayarlar. Sən də oğlan toyunda vəzim çıxarsın. Başımda oynayır sevdalı fikri. Sən üçün gör necə darıxdım əzizim. Toydur, toydur, toydur bugün. Eylənsin qonaqlar. Hamı bugün arzu desin. Dilə gəlsin arzular. Allah peşmançılıq verməsin. Oğulluq. İnşallah subaylarımıza da borc olsun. Nə deyim, bir ata kimi bir sevincə hissindən başqa hisslərim yoxdur valla. Allah xoşbəxt eləsin, oğullu qızlı olsun. Yaxşı. Amin inşallah. Bugün birgə sevinirik, süfrələri bəzəyirik. Üzərisən, dəvasan, hər bir dəda, dəvasan. Sənə yandırıram ki, bəylə gəlinib bədnəzərdən göz qoruyasın. Əmizin atasıdır. Mənim adınız nədir? Bəli, Məmməddir mənim adım. Buyurun. Çox xoş gəlmisiniz. Allah sizə can sağlığı versin. Həmişə belə toylarda olun. Belə gözəl günlərdə, belə gözəl çəkilişlərdə olun. Var olsun dövlətimiz. Həqiqətən dövlətimizin gücündən asılıdır. Doğrudan bu verilişlər. Dövlətimizin həmişə bayrağı ucaq olsun. Bütün bayraqlardan hündür olsun bizim dövlətimizin bayrağı. O ki, qaldı bizim bugünkü məclisə, yenə hamımız xoş gəlmişik, həmişə toya gələk, həmişə toy olsun, həmişə bayram olsun. Təbrik eləyirəm hər iki tərəfi. Allah xoş gəlmişik. Kismet olsun koymuşlar. Böyle gelin koydursun eğer. Hüzünüze dursun daim sene. Bu toş renkleri mübarek olsun. Bu iki gözel bana, bu iki gözel tüksü. Bir üreysen olmuştu ya. Seni kalan eller mübar olsun. Eski olsun, eski olsun bu gözel bana. Eski olsun bu gözel bana. Gözəl günlər,